Bugünə dək işğaldan azad edilmiş ərazilərdə 303 tarixi və mədəniyyət abidəsi monitoring edilib. Onların əksəriyyəti tamamilə dağıdılıb. Bundan əlavə tarixilik və memarlıq xüsusiyyəti olan 87 yeni abidə aşkarlanıb. 461 sayda mədəniyyət müəssisəsi, muzey, mədəniyyət evləri, kitabxanalar təftiş olunub. Onlardan 212-si kitabxana, 199-u mədəniyyət evi olmaqla tamamilə dağıdılıb. Bu, hələ bütün qeydə alınmış abidələr deyil və proses davam edir. Bugünədək minlə yaxın abidənin qeydiyyatı aparılıb. Təkcə Şuşada qeydiyyatdan keçmiş 210 abidənin 142-si Şuşa Tarix və Mədəniyyət Qoruxunun payına düşür. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəis vəzifəsini icra edən Azad Cəfərli deyib ki, həmin abidələrin hamısı bərpa ediləcək. 30 ilədək işğal altında qalan şəhərlərimizdə xüsusilə orta əsrlərə məxsus aura mühit olub. O mühiti geri qaytarmaq üçün isə abidələrin ilkin simasına xələl gətirmədən müvafiq templə və bərpa strategiyasına uyğun olaraq bərpa işləri aparılmalıdır. Ağdamda və digər şəhərlərdə şəhər salma və infrastruktur layihələri çərçivəsində bu iş görüləcək. Həmçinin açıq səma altında muzeylərin təsis olması da planlaşdırılır. İşğaldan azad edilmiş ərazilərdə abidələrin monitoringi və təftişi 4 istiqamət üzrə aparılır. Bunlar tamamilə məhv edilmiş, dağıdılmış, vandalizmə məruz qalmış və erməniləşdirilmiş abidələr qruplarıdır. Bərpa prosesinin abidələrdən başlanılması ana xətti. Eyni zamanda mədəniyyət kvartallarının yaradılması nəzərdə tutulub. Qeyd edək ki, işğaldan azad edilmiş ərazilərdə sosial-iqtisadi, humanitar təşkilatı və digər təxirəsalınmaz məsələlərin mərkəzləşdirilmiş qaydada həlli, eləcə də bu sahədə fəaliyyətin əlaqələndirilməsi məqsədi ilə dövlət başçısı əlaqələndirmə qərargahı yaradıb. Qərargahın nəzdində müxtəlif işçi qruplardan ibarət idarələr arası mərkəz fəaliyyət göstərir. Onlardan biri tarix və mədəniyyət abidələri, mədəniyyət məsələləri üzrə işçi qrupudur. Nəzərdə tutulmuş işlərin icrası ilə əlaqədar idarələr arası əlaqələndirmə mərkəzinin rəhbəri, Prezidentin köməkçisi Hikmət Hacıyevin iştirakı ilə işçi qrupun iclası keçirilib. Bildirilib ki, işğaldan azad edilmiş ərazilərdə Azərbaycan xalqının milli mədəni irsinin bərpası, mədəniyyət və dini abidələrin şəhər salma qaydaları nəzərə alınmaqla yenidən qurulması, onların etibarlı mühafizəsinin təşkili gündəlikdə duran əsas məsələlərdir. İclasda Azərbaycanın mədəniyyət mərkəzi olan Şuşa şəhərində ardıcıl mədəni tədbirlərin keçirilməsi, xüsusilə Vaqifin poeziya günlərinin və Xarı Bülbül festivalının təşkili ilə bağlı məsələlər də nəzərdən keçirilib.